Şəhər. Salam özü fikirli, gözü yuxulu şəhər. Salam özü fikirli, gözü yuxulu şəhər. İçində şair ölən, şeir qoxulu şəhər. Məndən üzr istəmə, dizinə döyən şəhər. Qoy mən üzr istəyim, xətrimə dəyən şəhər. Sənsən saçı tumarlı, xoşuma gələn şəhər. 100 dəfə parçalanıb, bir dəfə ölən şəhər. Qurut o göz yaşını, kədəri olan şəhər. Ağlama kədərindən xəbəri olan şəhər. Layla oxuyum sənə, layla oxuyum sənə, bəlkə yatasan şəhər. Qara kirpiklərindən özünü asan şəhər. Sən ol oyanmağın üçün saat qurmayan şəhər. Beləcə tarixə düş, yatıb durmayan şəhər. Yatıb durmayan şəhər.